Salam dostlar, kanalımıza hoş geldiniz. 56 yaşını qeyd edən xalq artistindən doğum günü paylaşımı. Bir neçə gün öncə xalq artisti Məleykə Əsədovanın 56 yaşı tamam olub. Xəbər verir ki, doğum gününü ailə arasında iftar süfrəsində qeyd edəcəyini deyən xalq artisti Məleykə Əsədova ad günündən fotolarını paylaşıb. Fotoları Instagram hesabından paylaşan Əsədova doğum günümü evimdə ailəmlə birlikdə keçirdim. Ad günüm Ramazan ayına təsadüf etdiyi və doğmalarımın oruç tutduğu üçün iftar süfrəsi arxasında çox qəşəng və maraqlı oldu, deyə əlavə edib.